Ciddi patologiyalardan xəbər verən simptomlar. Mövzunu təcrübəli gastroenteroloq, hepatoloq Mətanət Cəfərova ilə müzakirə edəcəyik. Səhərlər oyananda ağzınızda acılıq, pis qoxu, turşuluq varsa, gün ərzində sizi köp narahat edirsə, qarında gürültü səslər, ishal və qəbzli kimi simptomlar da varsa, bunlar haqqında biz bu dəfəki buraxılışda ətraflı danışacağıq. Bütün bunlar hansı xəstəliklərdə rast gəlir, nə kimi müayinə və müalicə metodları var, ətraflı yaşamaq gözəldir də. Yüksək ixtisaslı həkimlərə müraciət edərək, sağlam yaşayın. Hər vaxtınız xeyirli olsun, Yaşama Gözəldir efirinə başladı. Bugün studiyamızda həzm sistemindən danışacağıq. Elə ağızdan başlayaraq sağlığımıza və əlamətlərə necə diqqət eləməliyik və hansı əlamətlər bizim həzm sistemimizdə olan problemlərin olmasından xəbər verir. Doktorumuz bu barədə danışacaq. İzləyicilərimiz diqqətli olsun, suallarınız olsa sizi də eşitməyə hazırıq. Gastroenteroloq, hepatoloq Mətanət Cəfərova 2001-2007-ci illərdə Azərbaycan Tibb Universitetinin müalicə işi fakültəsində təhsil alıb. 2007-2008-ci illərdə Akademik Mirqasımov adına Respublika Klinik Xəstəxanasında internatura keçib. 2014-cü ildə Türkiyədə İstanbul Şişli Etval Eğitim və Araşdırma Xəstəxanasında, 2016-cı ildə İzmir Şəhəri Ege Universitetinin Tibb Fakültəsində Gastroenterologiya və Hepatologiya üzrə təhsilini davam etdirib, sertifikat və şəhadətnamələrə layiq görülüb. 2016-cı ildən Avropa və Asiya Qaraciyər Araşdırmaları Dərnəyinin həqiqi üzvüdür. Hazırda Funda Hospitalda çalışır. Virus hepatitləri, qaraciyər piylənməsi, mədə və mədə altı vəzi xəstəlikləri, öd kisəsi problemləri, nazik və yoğun bağırsaq, qurd xəstəlikləri, qəbzlik, ishal, sidik yolları xəstəliklərinin müalicəsi ilə məşğuldur. Doktor, xoş gəldiniz. Sabahınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Doktor, bəzən görürsünüz sosial şəbəkələrdə, nə bilim, Instagramda, YouTube-da, insanların Google-da qabağına bəzən belə əlamətlər çıxır ki, məsələn, dilin üzərində olan ərpin görülən nahiyəsinə görə orqanlarımızın hansında problem var, bu ona dəlalət edir, ya da ağızda qoxunun olması. Bəli. Əslində, həzim elə ağızdan başlayır. Tamam. Öncə ağız boşluğunun sağlığı çox önəmlidir, dişlərin olması. Bəli. Əlbəttə ki, çox gözəl vurğuladınız. Elə ona görə məhz bu günləri bizə gələn ən çox şikayətlər nədir, pasientlərin şikayətləri nədir? Onların əsasında istədim danışaq, elə başlayaq elə ağız boşluğundan. Həzm sistemi doğrudan da ağızdan başlayır və artıq dişlərin olmaması həzmin yarımçıq olması deməkdir. Yeah. Əzabı mədə çəkəcək. Bəli, insanların çoxusunu narahat edən elə ağız boşluğunda olan şikayətlər olur. Səhər durmuşam, ağzımda acılıq var. Hı-hı. Bəzən o acılıq o həddə çatır ki, pasiyent qıda belə qəbul edə bilmir. Hı-hı. Bəzən ögümələ nəticələnir və xəstə ac qarnı ögüdükdən sonra bəzən qusma belə ola bilər ki, qusduqdan sonra o qida qəbul edə bilir müəyyən müddətdən sonra. Bəzən isə boş acılıq olur və ona görə səhərlər bu pasiyentlər heç ümumiyyətlə səhər qidalanmadan belə evdən çıxırlar. Acılıqla yanaşı bəzən ağızda pis dad, pis tam, pis qoxu, bəzən bu qoxu pasiyentin özü hiss edir, bəzən isə özü hiss etmir, ailə üzvləri hiss edir. Dəfələrlə olub ki, bizim yanımıza gələn pasiyentləri, pasiyentin özü gəlir, deyirəm, şikayətiniz nədir? Mənim heç bir şikayətim yoxdur, yoldaşım, oğlum, qızım və yaxud da ki, ana övladını gətirir ki, oğlumda, qızımda, bəs mən səhərlər pis qoxu hiss edirəm. Və bu gün boyunca da davam edir, amma ən pik həddi ilə məhz səhər saatlarında qida qəbul etmədən olur. Qida qəbulundan sonra bu qoxu, bu dad bir az azalsa da müəyyən müddətdən sonra yenidən başlayır. Və bu qoxunun səbəbləri adətən nədir? Yəni, səhərlər ağızda pis qoxu, qida qəbulundan sonra müəyyən qədər azalan və sonradan qidaya bir qədər qalmış yenidən artan qoxunun əsas səbəblərindən də biri mədə xəstəlikləridir. Xüsusən də mədənin Helicobacter pylori ilə assosiasiya olunmuş xəstəlikləri. Yəni, Helicobacter pylori mədədə iltihab törədər və ağız qoxusunun səbəbi ola bilər. İkinci səbəbi nə ola bilər? Qida borusu mədə
arasında bir qapaq var. Ona biz karizal sfinkter deyirik. Normalde o qıda qəbulundan sonra bağlanmalıdır. Yalnız biz qıda qəbul edərkən o açılmalıdır ve qıdanı bırakmalıdır. Bəzi səbəblərdən o karizal sfinkter, o qapaq davamlı açıq qalar. Biz qıda qəbul etsək də, etməsək də. Ve bu zaman ağız qoxusu müşahidə oluna bilər. Reflükslu xəstələrdə ağız qoxusu ola bilər səhər saatlarında. Dizbakteriyozlu xəstələrdə, qurd invaziyalarının olan insanlarda, yəni parazitar xəstəlikləri olanlarda da səhər saatlarında ağız qoxusu ola bilər. Yəni mədə bağırsaqla bağlı bu problemlər olur. Bəzilərində ərp olur dilin üzərində. Hansı ki onlar səhər dişlərini fırçalayarkən mütləq surətdə dilini də fırçalamadan evdən çıxmırlar. Amma bu əslində düzgün deyil. Çünki bunun bir səbəbi vardır. Normal halda sağlam insan dilinin üzərini ərp olmamalıdır. Bunu fırçaladıqca nə baş verir? Açıq çəhrayı rəngi də olmalıdır bildiyim qədərilə. Bəli, o yəni gözə görünməyən, yəni bir o qədər yəni fərqlənməyən olmalıdır. Və bunu təmizləyərkən biz tam əksinə həmin floranı, ağız florasını bir az da dəyişirik və hətta dilin üzərində mikrotravmalar yarada bilirik. Ona görə bunun bu qaydada olması düzgün deyil. Daha doğrusu əlbəttə olar ki, bunun səbəbi aydınlaşdırılsın. Dilin üzərində ağ ərpin olması daha çox mədə problemlərindən qaynaqlanır. Sarı ərpin olması qaraciyər və öt kisə problemlərindən qaynaqlanır. Və bəzən ağ yox, boza çalan ərp olur ki, bu isə mədə altı vəzi problemlərindən qaynaqlandığını göstərir. Yəni, punkreatitli xəstələrdə dilin üzərində daha çox boz ərp olacaqdır, ağ yox. Yenə hər bir halda bu təkcə bir dil üzərində ərplə biz 100% diaqnoz qoymuruq. Sadəcə bu simptomatika bizim üçün çox önəmlidir. Və eləcə də səhərlər, bayaq dediyim kimi, ürək bulanma. Ürək bulanma da mədə hipersekretsiyası olan xəstələrdə, yəni mədə turşluğunun hədsiz çox olması müşahidə olunan mədə xəstəliklərində müşahidə oluna bilər. Gecə saatlarında, çünki uzun müddət mədə boş qalır və səhər oyanarkən o pik səviyyəyə qalxır və pasiyenti demək narahat edə bilər. Və ağızda turşunun olması, turş dadın olması. Bu da yenə də qastritli xəstələr, reflukslu xəstələr üçün demək əlamətlərdən biridir. Və keçək artıq biraz aşağıya doğru. Doktor, bir ağız içi yaralara da zəhmət olsa toxunun. Avtostomatitlər mi? Ağız içi yaralar, bir de dilin belə çat-çat olması. Bəli, ağız içi yaralar daha çox immun defisit vəziyyətlərdə olur. Yəni, orqanizmdə hər hansı bir vitamin çatışmazlığı və yaxud keçirilmiş ciddi bir virus infeksiyasından sonra müşahidə oluna bilər və demək, bir də ki, kimyoterapiya alan onkoloji xəstəliklərdə bu çox müşahidə olur. Çünki davamlı immun sistem baskılanmış olur. Və coğrafi dil dediyimiz, o dilin üzəri davamlı çat-çat olması, xəritə kimi olması, qıda qəbul edərkən ağız yanma, dildə yanma, bu hislərin olması, göynəmə kimi hislərin olması coğrafi dil həm fizioloji ola bilər, həm də mədə xəstəliklərindən dəlalət edə bilər. Əgər bu davamlı belə deyilsə, son dönəmdə yaranıbsa, bu demək ki, hər hansı bir xəstəliyin əlamətidir. Məsələn, xanım, Mingəçevirdən bir zəngimiz var deyirlər. Abil bəy. Abil bəy. Bəli. Salam, hər vaxtınız xeyir olsun. Hər vaxtınız olsun, sabahınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Buyurun, eşidirik sizi. Doktor, mən məsələ doktora öz təşəkkürümü bildirmək istəyərdim. Doktor mənim bir insan kimi, bir doktorum kimi, onların doktorunu, mən onu xəstəsiyəm. Təşəkkür üçün yığmışsınız. Nə problemlə bağlı müraciət eləmişdiniz, Abil bəy? Bəli, gepatitlə, mənim qaraciyər sahəsində həkimə müraciət eləmişdim. Çox sağ olsun, yəni bu günkü gün mən özümü çox yaxşı hiss edirəm. Yəni, heç bir şikayətim yoxdur. Sadəcə olaraq doktora minnətdarımı bildirmək istəyirəm. Bir insan kimi, bir gözəl doktorumuz kimi alır doktorumuzun canını sağ eləsin, elinizdən əksik etməsin. Çox sağ olun, Nabil bəy. Təşəkkür edirik fikirləriniz üçün. Minnətdarıq zənginiz üçün də Mingəçevirdən izləyicimiz idi. Adətən doktorlarımıza, efirimizə çoxlu sayda belə təşəkkür zəngləri gəlir. Biz adətən bir neçəsini efirə qoşa bilirik. Bu da sizin üçün idi, doktor Mingəçevirdən. Bəli, bu doktorun ən belə deyək, üzünü güldürən tərəflərdən biridir ki, pasiyenti gözəl bir nəticə alır və ona ömür boyu duaçı olur. Həm də hepatitlər biz bilirik ki, qaraciyəri necə ciddi zədələyir.
Bugün Abil Bey'e teşekkür edirik, ona can sağlığı arzulayırıq. Ümumiyyətlə, bütün izleyicilerimizə can sağlığı arzulayırıq. Allah heç kəsi öz canıyla, sağlamlığıyla sınamasın. Çünki can sağlığı çox qiymətli bir nemətdir və bunun qədrini bilməliyik. Və doktorumuzla biz bugün həzm sisteminin problemlərindən və eyni zamanda əlamətlərindən danışırıq ki, bu ağız boşluğundan tutmuş artıq öz əlamətlərini göstərməyə başlayır. Ağız içini yekunlaşdırdıqsa qida borusunu keçə bilərik. Çünki qida borusu ən önəmli və kaprizli nahiyələrdən biridir. Qida borusundan gələn bizə, qida borusu problemlərinə gələn xəstələrdə ən çox hansı şikayətlər narahat edir? Qida qəbul edərkən sanki nəsə burada ilişir. Qida fərqi uda bilmirəm, uddıqdan sonra bir diskomfort yaşayıram. Bəzən o ağrıyla müşahidə olunur, bəzən ağrısız olur. Yəni, bəzən o həm maye qidalarda, bəzən isə bərk qidalarda da müşahidə oluna bilər. Qida qəbulundan sonra döş sümüyü arxasında yanma hissi. Ümumiyyətlə, qida qəbul etsə də etməsə də. Döş sümüyü arxasından yanma hissi. Bunlar qıda ilə, qəbulu ilə və yaxud qəbul olmadan diaqnozlara görə fərqlənir. Davamlı göynəmə hissi. Bəzi pasiyentlər onu ürək ağrısı ilə demək, səhv sala bilirlər. Əlbəttə ki, müəyyən yaşın üzərində olan pasiyentlər bizə həmin şikayətlə müraciət edəndə döş sümüyü arxasında yanma, göynəmə hissi ilə biz mütləq şəkildə birinci ürəyi inkar edirik. Əgər ürəkdə bir problem yoxdursa, həmin ağlımıza qıda borusu xəstəlikləri gəlir. Bunlar da hansılardır? Refluks izofagitlərdir. Bunların dərəcəsi var. Birinci, ikinci, üçüncü dərəcəsi. Bunlar bir-birindən görüntüyə görə fərqlənir. Mütləq endoskopik müayinə aparırıq. Müayinə bir dəfə qısa da olsa vurğulayım ki, çox rahat şəkildə aparılır. Ən son aparatla anesteziya altında xəstə heç bir diskomfort yaşamır əvvəlki illərdəki olduğu kimi. Və bu zaman artıq qıda borusunda xoralar varsa, bu artıq ciddi diaqnozdur və təcili müalicə almalıdır. Çünki müalicə alınmasa, bunlar sonradan qıda borusu xərçənginə gətirib çıxara bilər. Belə pasiyentlər xüsusən isti qıda, isti çay içən pasiyentlər olur məsələn. Tünd çay içən, tünd qəhvə içən, daha çox siqaret istifadə edən, isti otlu qıdalar yiyən, tamatlı, belə kəskin qıdalar sevən pasiyentlərdə belə şikayətlər olur. Və əlbəttə ki, mədə nahiyyəsində, epiqastral nahiyyədə yaranan ağrılar, bu ağrıların müddəti çox önəmlidir. Qidadan əvvəl mi olur, qida zamanı mı olur, yoxsa gecə saatlarında olur, qidadan bir neçə saat sonra olur. Ağrıla yanaşı bunlarda köp ola bilər bu pasiyentlərdə. Yanaşı yenə də ürək bulanma və yaxud qusma bu ağrının kürəyin ortasına yayılması çox önəmlidir. Qida qəbul edirəmsə bənzər ağrı ola bilər və bəzən isə əgər ürəkdə bir problem yoxsa bu zaman ancaq mədənin xora xəstəliyi ağla gəlir və mədənin xora xəstəliyi zamanı bu ağrı epiqastral nahiyədən başlayar ta kürəyin ortasına qədər yayılar. Bəzən bu xəstələr yəni el arasında qulunc deyirlər, onu düşünürlər, ora müxtəlif demək istidici proseduralar edirlər. Kürək nahiyəsinə vəsər bu da əlbəttə ki yol verilməzdir. Çünki mədə xorası varsa və istidici prosedura olunarsa, orada qanama belə müşahidə oluna bilər. Mütləq müayinə olunmaları gərəkir və ən çox bizim yaralı yerimiz mədə altı vəzidir. Yəni, qaraciyyərdə biz hər dəfə danışırıq, qaraciyyər simptomlarını bu gün bir o qədər sadalamayacağım. Mədə altı vəzi xəstəlikləri. Mədə altı vəzi xəstəlikləri zamanı isə ağrı tamamən özünü başqa formada göstərir. Bu zaman tamamən yayılmış ağrı olur, kəmərvari ağrı. Bütün kəmər boyunca yayılan ağrılar ola bilər. Bəzən isə təkcə sol qaburğa altında ağrı ola bilər. Bəzən qida qəbulundan sonra ağrı olmadan həmin hissədə şişkinlik hiss edə bilər pasiyent. Köpün özü ən çox səbəbi, köp şikayətinin ən çox səbəbi ilə mədəaltı vəzinin egzokrin funksiya çalışmazlığıdır. Bu da yaş artdıqca daha çox müşahidə olunur. Çünki yaş artdıqca mədəaltı vəzinin xüsusi fermentləri var ki, onların demək, ifrazı belə deyim, azalar və bu da qıda qəbulu zamanı özünü köp ilə göstərər və bu zaman biz xəstəyə yanaşı qıraqdan dəstəkləyici müalicə yazırıq və bu da xəstənin gündəlik demək, həzm zamanı yaşadığı problemləri tamamilə aradan qaldırır və yenə də deyirəm, bu şikayətlərlə müşahidə oluna bilər ishal, yağlı, nəcis. Bu zaman bu daha çox mədəaltı vəzinin xəstəliyini düşündürəcəkdir. Adi ultrasəs müayinəsi mədəaltı vəzi xəstəliyinin olub və yaxud olmadığını deyə bilməz. Çox zaman pasiyentləri yanıldır bu fikir ki, doktor, mən hər zaman bəs uzi elətdirirdim, heç mənə demirdilər ki, mədəaltı vəzində nəsə var, tamamilə doğrudur. Çünki bu mədəaltı vəzi üçün uzi informativ müayinə metodu deyildir. Burada sırf qanda mədəaltı vəzinin fermentləri baxılar. O fermentlərin hərəsinin öz günü vardır. Elə günlər var ki, biz onu 2 sutqalarda, elə fermentlər var ki, biz onu daha növbəti sutqalarda yoxlayırıq və bəzən ehtiyac olarsa tomografi müayinəsində bu pasiyentlərə aparırıq və
öd daşı xəstəliyi. Bunu da xüsusən vurğulayım ki, öd daşı cərrahi xəstəlikdir, amma hər öd daşı olan pasiyent ödünü çıxartdırmamalıdır. Bu tamamilə yanlışdır. Bəzi öd daşları var ki, onların çıxarılması ümumiyyətlə ehtiyacı yoxdur. Bizə isə daha çox müraciət edən pasiyentlər öd yolları diskineziyası xəstəliyinə müraciət edilir. Sadəcə onlar bunu diaqnozu bilmirlər, sonra bu diaqnozu biz qoyuruq. Bu hansı əlamətlərdir? Sağ qabırğa altında ağrı, ürək bulanma, ağızda davamlı acılıq, ağrının daha çox gərgin anlarda artması, yəni stresli anlarda artması, bu hallarda sağ qabırğa altında ağrı. Bu pasiyentlər o qədər bu ağrıdan bezir ki, hətta ödündə daş olmayan pasiyentlər belə gedib ödü çıxartdırırlar ki, bu ağrıdan canlarını qurtarsın. Amma təəssüf ki, öd kisə çıxarılmaqla bu ağrıdan yenə də canlarını qurtarmış olmalı. Çünki burada səbəb başqadır. Və qıcıqlanmış bağırsaq sindromu. Qısaca olaraq ona da toxunmaq istəyərdim. Çünki bayaq da vurguladım ki, ən çox bizə müraciət edən pasiyentlərin şikayətlərini toplayıb bugün danışmaq istədim. Qıcıqlanmış bağırsaq sindromu özünü bir çox formada göstərə bilər. Köp və yaxud ishal və yaxud tam əksinə qəbizlik. Davamlı bağırsaq nahiyəsində diskomfortun olması, gürültü səslərin olması. Bu halların biz bu pasiyentləri demək müayinə edirik və anatomik bir problem tapmırıq. Yəni bağırsaqın içi təmizdir, ultrasəs müayinəsi təmizdir, qan analizləri təmizdir və xəstənin sırf emosional sinir sisteminə bağlıdır. Yəni bu zaman bu xəstələrə biz mədə bağırsaq dərmanlarla yanaşırıq, yəni özümüz bu kinetikaya, hərəkətə təsir edə bilən dərman preparatları təyin edirik və yaxud da ki, ehtiyac olarsa yanaşı nevroloqun konsultasiyasında istəyirik. Və bəzən hətta bir dərmanla belə uzun illər bu şikayətlərdən əziyyət çəkən insanların demək ki, biz ətraflı söhbət apardıqdan sonra məlum olur ki, burada qıcıqlanmış bağırsaq sindromudur. Bir dərmanla bütün simptomları aradan qaldırır və pasiyent deyir ki, necə oldu? Mən illərlə köp dərmanı içdim, illərlə mədə bağırsaq dərmanı içdim və heç bir fayda. Bəli, məsələ sinirlərdə imiş. Bu qıcıqlanmış bağırsaq sindromu digər adı bağırsaq nevrozu adlanır və təəssüf ki, günümüzdə ən aktual xəstəliklərdəndir. Və SIBOS xəstəliyi var ki, bu da yeni bir xəstəlikdir. Bu isə nazik bağırsaqda olan floranın dəyişilməsidir. Bu da istifadə olunan uzun müddətli antibiotiklərin təsirindən, istifadə olunan mədə qoruyucu, mədə turşuluğu aşağı salan dərman preparatlarının təsirindən SIBOS sindromu var ki, bu da bəli, özünü yenə də köp şikayəti ilə, həzimsizlik şikayəti ilə göstərə bilər. İstənilən halda yenə də dərmanların əks təsirini burada vurgulamaq çox önəmlidir ki, bəzən insanlar öz başına da o mədə turşuluğuna şahsan dərmanları içirlər, həkim nəzarəti olmadan. Demək ki, zamanla nazik bağırsaq dediniz, elə mi? Onun florasını zədələyə bilərmiş. Doktorumuzun bölgələri səfəri ilə bağlı izləyicilərimizə demək istəyirəm. Mart ayının onun da doktorumuz Qubaya gəlir. Qubadan biz izləyən izləyicilərimiz Quba ətrafı bölgələrdən mart ayının 10-da Karya Endolab klinikasında doktorumuz pasiyentləri qəbul eləyəcək Qubada. Mart ayının 17-sində isə Sabirabada gedəcək doktorumuz İstanbul Genetics klinikasında qəbul olacaq. 31 mart tarixində isə Goranboyda MedLife-da pasiyentlər qəbul ediləcək. Ekrandakı nömrələri götürməyi unutmayın. Həmin nömrələr vasitəsilə öncədən qəbula yazılmağınız önəmlidir. Qaraciyər xəstəlikləri ilə bağlı onun piylənməsi, hepatitlər lə bağlı virus hepatitləri deyirik. A virusu, B virusu, C virusu, D virusu. Bax bu viruslarla bağlı sarılıq xəstəliyi deyirik adətən A virusuna. Bu aralarda da çox yayılmışdır. Sarılıq keçirmisinizsə mütləq hepatoloq müayinəsində və davamlı nəzarətində olun. Çünki Mətanət xanım keçən efirlərimizdə də bu barədə geniş danışıb məlumat vermişdi izləyicimizə. Mədə altı bəzən xəstəlikləri, mədə xəstəlikləri, bayaqdan elə sadaladığımız o əlamətlərlə bağlı ağzınızda acılıq varsa, dil üzərində ləkələr görürsünüzsə, dil üzərində parçalanma varsa, hətta doktorumuz dedi ki, ağızda acılıqla yanaşı turş hissiyat da ola bilir. Turşuluğun ağızda olması, bu özü də xəstəliklərin əlaməti sayıla bilər. Ağız içi yaraların olması, eyni zamanda mədə ağrılarınız, qıcqırma deyilən bir məsələ var ki, bunu heç kəs müalicə eləmir, amma bu zamanla çox ciddi məsələlərə gətirib çıxarır həzm sistemində. Biləsiz, udqunma ilə bağlı problemləriniz varsa, məsələn, çox insan deyir ki, mən udquna bilmirəm, sanki boğazımda bir şey qalıb, su olmasa yemək yeyə bilmirəm. Bax, bu əlamətlər də sizi mütləq həkimə aparmalıdır. Bağırsaqla bağlı köp varsa, gürültülər, bayaq doktorumuz dedi ki, qarın ayısında gürültülərin olması, daim həzm problemlərinin olması, bəzən həzimsizlikdə bu qəbizlik ola bilir, bəzən ishal ola bilir, bəzən bunlar növbələşə bilir. Bunların hər biri başqa-başqa xəstəliklərin əlamətidir.
Və doktorumuz ağrıların nahiyələrdə yayılmasına görə də əlamətləri vurğuladı. Bunlara da yanaşmayın. Ağrı, narahatlıq, diskomfort bu artıq orqanizmin harayı deməkdir. Bunun az və ya çox olmasına önəm verməyin. Çünki bəzən az əlamətlər özü də ciddi xəstəliklərin səbəbkarı ola bilir, əlaməti ola bilir. Eyni zamanda bağırsaq qanamalarıdır. Bunlara da çox diqqətli olun. Doktorumuz bu sahədə də müayinələri aparır və müayinələr də bu günlərdə artıq bilirsiniz ki, lazım gələrsə həm də keyitmə ilə aparılır. İnsanlar ümumiyyətlə bu müayinənin necə keçdiyindən xəbərsiz olurlar. Doktor, təşəkkür edirik sizə. Çox sağ olun. Gəldiyiniz üçün biz ayrılan zaman yekunlaşır. Özünüzə yaxşı baxın. Thank you.